Bu gün şahid ailəşkədəndə elə izraçı mübaşı deyir ki, mənim üçün şahid olmayıb ki, sənin üçün şahid olub. Sənin o kresoda rahat oturmağın üçün şahid olub. Və heç bir məmuru mən hər yerdə deyirəm. Mənim şəxsən qarşıma çıxıb vətənpərvərlikdən pafoslu sözlə danışmağa ixtiyar yoxdur. Mən o tədbirlərə görürəm və mən onlara gülürəm. Özləri görüşüm, mən onlara gülürəm. Vətənpərvər məmur öz oğlunu göndərərdi döyüşə. Vətənpərvər məmurun qardaşı gedib döyüşməlidir. Hansı haqqına siz gəlib bizim qabağımıza çıxıb danışırsınız ki? İxtiyarınız yoxdur bizim qabağımıza danışmağa. Haqqınız çatmır bizim qabağımıza danışmağa. Çünki birinci vətənpərvərlik ailədən başlayır. Sizə gedən övladınızı döyüşə göndərə bilməmisinizsə, siz gəlib bu gün şəhid ailəsinə başınız sağ olsun. Sizin balanız bizim de balamız. Xeyr, bizim balamız sizin balanız deyil. Bizim kardeşimiz sizin kardeşiniz deyil. Siz elə öz oğlunuzu, öz kardeşinizi göndərərdiniz, gedib şahid olardı. Var mı elə bir nümunə ki, bugün göstərsinə ki, filan milletvekilinin oğlu da şahid oldu, qazi oldu. Filan nazirin oğlu şahid oldu, qazi oldu. Var mı elə bir şey? Filan rəisin, filan nə bilim, icra başı.